Bakı Ev Elanı kanalı xidmətinizdə. Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizə Xırdalanda yeni bir həyət evi çəkib təqdim edirəm. 7 nömrəli məktəbin yaxınlığında yerləşir. Həyətdə sərbəst şəkildə maşın daxil olur. 2 mərtəbəli 4 otaqdan ibarətdir. Təcili satılır. Açıqlama bölməsində qiymət barədə məlumat qeyd olunacaq. Evin çılfasad görünüşüdür. Çox təcili satılır həqiqətən də. Ev qoşadaşla tikilib. Ev sahibinin yəni pula ehtiyacı olduğu üçün dəyərindən qat-qat aşağı satır. Giriş hissəsini gördünüz. Girişdə sağda yerləşir qonaq otağı. Belə bir geniş qonaq otağı var. Qeyd etdiyim kimi Xırdalanda Avtopark və 7 nömrəli məktəbin yaxınlığında yerləşir. Burada mətbəxdir. Geniş mətbəxi var. Birinci mərtəbədə olan samizordur. Aksesuarları quraşdırılıb. Və qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə isə yerləşir 3 yataq otağı. İkinci mərtəbəyə qalxdıq. İkinci mərtəbədə olan samizeli. Təmiz, səliqəli, yeni təmirdən çıxmış yerdir. Qeyd etdiyim kimi pul lazım olduğu üçün dəyərindən aşağı satılır. Açıqlama bölməsində qiymət barədə məlumat yazılacaq. Və ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub məlumat alıb gəlib evə baxa bilərsiniz. Yataq otağından eyvana çıxışdır. Öz həyətinə baxır. Rəşatqalarına qədər qoyulub. Qeyd etdiyim kimi ev sahibi alandan sonra köçüb yaşamayıb. İndi də pul lazım olduğu üçün satır. Yataq otaqlarında gördünüz kifayət qədər genişdir.